danışacağımız məqamlar var. Evdən qovuldum deyir, mənə zülüm elədilər deyir. Bax, belə bir iddiası var Gülürənin. Salamlayıram. Salamlayırıq. Dünən anası, bala burada. Biraz anana tərəfə əyləş, Gülürə. Əyləş. Səni yanıma prodüser götürəcəm. Və nələrin baş verdiyini bu canlı yayında gördük. Yəni, bu qızın nə gəlsə başına. Bilmirəm, xatırlatmamız varmı Ateş dünənçilərdən bir qısa? Hə, birazdan olacaq, birazdan olacaq. Burada dedin, oğlan danışdı, nə idi oğlanın adı yoldaşının? Cəlil. Cəlil danışdı, dedi ki, yalan deyirlər, mən onu qovmamışam. Ailəmi dağıdan anası oldu Gülürənin. Yalan deyir, hamısın yalan deyir, hamısın. Hamısın yalan deyir. Neçə yalan deyir deyirsən? Bəli. Anana ver görəm, nəyə yalan deyir? O uşaqlar xəstə salan kim olub? Açın, əkin olub? Baş verdən, cəmaat ərarvat bir yerdə yaşayır, uşaqların ikisi də xəstə olur. Mənim atanın günahı olur. Uşaqlar, bunları mən gətirmişəm yanıma. Uşaqları mən gətirmişəm, mən evdə olmamışam, mən xəkimə gətirdim, gəldim, gördüm. Mənim anam mən gətirməyib. Mənim anam mən gətirməyib. Mən özüm qaçmışam, uşağım mən qaçırdım. Uşağım mən qaçırdı ki, ay mama, gəl qaçıq, ölürük, bizi bıçağına öldürəcək. Bıçağı götdü əlinə, hədələt ki, sizi mən bıçağına öldürəcəm dəqiqə. Sizi deyim, mən gəlim, anamı aparım, gəlim, sizi mən bıçağını gəlib öldürəcəm. Hədə qorxu, ölümlə hədəliyir. Ölümlə hədəliyir. Cəlil. Cəlil. Cəlil dünən çox səmimi danışdı axı, Cəlildə biz. O, həm şeylə danışır. Gör, yaxşı, bir studiyamıza gələn var. Cəlil studiyamızdadır. Cəlil, salamlayıram. Xoş gəldin, Cəlil. Xoş gəldin. Əyləş orada, orada əyləş. Sakit, Cəlil studiyamızdadır. Sakit. Əsas da anana tapışıram. Artıq, rəhlə xala, öyrətmə. Bir dəqiqə. İndi biraz özü bilərdi. İndi yəqin ki, hələ o gəlib. Siz də 4 mikro, birin verin mənə hələli. Siz idarə edin zəhmət olmasa. Cəlil, xoş gördük. Dünən, var orada mikrofonlar var. Aha, kişi sizin, kişi də sizin. Dünən İzləyirdin, qoşuldun, təşəkkür edirəm. Biraz papağı qaldırmaq olarmı? İşdir mikrofon, biraz. Yox, ibuqda biraz qaldır, çox yox. Olsun da nə olsun, hamın. Ona qalsa gələk biz ekspert çağırmayıq. Əgər saçla bağlı problem olursa, yəni gələk çağırıq. Belə də başlamaq lazımdır. Cəlil Gülürənin keçmiş həyat yoldaşıdır. Dedi ki, məni efirdə dünən qoşuldu, dedi ki, mənim ailəmi dağıdan məhz qaynanam oldu. Bəli. Nələr eləyirdi? Bəli. Böyük üzləşmədir yeri gəlmiş. Belə deyim də, qardaş, hamının ailədə sözü, söhbəti olur. Üzr istəyirəm, yəni burada oturan hər kəsdən. 8 il ailəli olmuşam, mən belə bir çıxmasın. Yəni, mənim özümdən yox, məni tanıyanlarımdan, mənim qohumlarımdan, mənim elimdən, obamdan maraqlana bilərsin. Yəni, 8 il mən ailəli olduğu müddətdə heç mənim ona çıtmam dəymir, bir yalan deyir. Ölümə hədəliyir, deyir məni. Xeyr. Hə, Gülürə? Xeyr. Yalan deyir. Birin misal çək ki, bax, filan hadisəyə görə məni döydü. Və yaxud da filan vaxtda məni döydü. Onlar bir kəminli söz deyir. Sənə sual verdim də, hə? Bəli. İndi sözümü deyirəm, mənə sözümə heç kim kəsməsin. Anası deyir ki, ay gəlinim, ay qızım, gəl mənə köməklə, üstolun ucundan tut, mən üstolu keçirdim evə. Dedim ki, o qapını aç, mən açamıyorum, uxardan o qapını aç. Mən o keçirdim. Qayt deyir ki, sənin ağzını bir şillə çəkərəm, ağzımda qoyma diş. O dişim sındı. Çəkərəm dedi, yoxsa çəkdi bir şillə? Vurdu, vurdu. Vurdu, məni vurdu. Dedim ki, mən anaya sən kömək edirəm ki, anun xəstədir, qolu yoxdur anun. Mən anaya kömək edirəm ki, o üstolu keçirdim, bacım qonaq gəlir. Qonaq gəlir, onu gəlsin, yaxşı görsün hər şey. Mən nüşün həm biz deyir. Yox, sən dünən dedin, məni zorla veriblər ərə. Bəli, yüzlə gəldi, o anası dədir, üzüldə. Yox, bir dəqiqə, zorla ərə vermək qarşı tərəflik deyil, sənin ailənlə bağlıdır. Niyə verdilər zorla nərə? Gəldirəm, mamam nişanı üzüyü dala qaytardı. Ardından gəldi, xalası hamısı qapını tutdu. Qapını tutdu, içəri mamı qoymadılar. İçəri. Yalan deyincə Allah məqəyinim olsun. Heç biri mən yalan demirəm.
Kapını tuttu, benimki buzku kimi kapını tuttular hamısı. Bizimkiler de bunlar da hamısı. Bəli, yalan. Bu kapı tutma, ay bala bir dakika deyelim, bu kapı tutmak adeten nişanda olur da yani. Yok, belki... yok. Gücünə. Ne demektir? Biriniz açıklama verin de. Ne demek istiyorsun? Tarixin adı az kalıb. Ne demek istiyorsun? Kapı tutun. Yok, kapı tutmak neye deyirlər, Cəlil? Bak, görürüm. Sualı belə verin. Amin müəllim, siz bilirsiniz. Cəmil, hardan... Bir dakika. Nişanını getmişdi. Bir dakika, da yaxşı. Bəli. Cəlil. Bəli, bəli. Cəlil, hardan tanıyırdın o kızı? Necə oldu ki, elçi getdi? Elçi getmişsən mi ümumiyyətlə? Bəli, elçi getmişsən. Toyum ona qəməlli başlığına. Mən də danışıram səndə. Sualımı eşitdin? Buyurun. Sualımı eşitdin? Elçi getmişəm, bəli. Zəhmət olmasa cavab ver. Sualımı verdim, bitirdim sualı. Bəli, elçi getmişəm. İndi qismətdir də, hamını bir-biri ilə tanış eləyən olur. İndi çirəz-çirəz tanış olmuşuq. Elçi getmişəm. El adəti ilə. El adəti ilə, bəli, elçi getmişəm, nişan. Sonra nəm xına, xına, nə bilim, qurban, nişan və s. Bəli, getdin, hərisini də aldın, qızı da verdilər. Sonra nə baş verdi ki, qızın anası nişanı qaytarmaq istəyirdi? Nişanı qaytarmaq deyəndə elə söhbət olmayıb. Nişanı qaytarırdısa, yaxşı. Göylü yox etsə. Cəlil, sən ayxalım, deyəndə. Belə göylü yox etsə, mən niyə yığırdı ki? Yox, sual verirəm, sənə nə baş verdi ki, nişanı qaytarmaq istədi? Heç nə, heç bir şey baş verməyib. Elə bir şey, elə bir bəli, şey olmayıb. Heç bir yaxşı, şey olmayıb. Bax, dünən də dedi, indi də deyir ki, məni zorla ələ verdilər. Elə istəyir mənim tərəf, istəyir Cəlil tərəf. Onu deyəndə nə nəzərdə tutur Gülura? Bilmirəm, indi o öz, səncə, özündə nə fikirləşir, bilmirəm. Zorla gələn etsə, üzr istəyirəm, nişan qaytarmaq söhbəti olanda niyə deyirdi ki, cəmək qaçıq ki, anam nişanı qaytarmaq istəyir? Ya sən axırda qaçırdın onu, yoxsa... Yox, toy eləmişəm mən. Yox, toy eləmişsən, toy olur, qaçırdandan sonra da olur. İndi onu deyirəm ki, yox, qardaş, qaçdı eloba, yoxsa yox, gəlin gətirdiyinə. Yox, eloba adəti ilə anasının evindən gəlin gəlin. Aysa. Yaxşı, Gülura, deyirsən ha, anon nişanı niyə qaytarmaq istəyirdin, nə baş verir? Anon nişanı qaytardı ki, öz batısı, burada Savrovatda olan... Anon batısı? Bunun batısı. Hə, onda dinən Cəlilin batısı. Cəlilin batısı gəldi. Gecə, gün batmış vaxtı. Mənə deyir ki, gəl gedək qonşuya. Mənim qonşuda nə işim var? Mənim heç bir qonşuda işim var. Hə, dedi, gəl gedək qonşuya. Sən də getmədin. Yox, getmədim. Hə, getmədi, ha. Deyir ki, sən gəlməsin, sən göndərəcəm, sən başa göndərəcəm. Yalan deyirlər, evlər çox haqsız danışırlar. Mama, nələr, nələr sözlərdir. Yaxşı, apa, getdin qonşuya. Nə? Qoxdun, getdin sən də qonşuya. Yox. Getmədin ki? Yox. Əvəz salamdır. Qonşuya niyə aparırdı ki səni? Deyir, gedə qonşuya ki, sənə sözümü görə üzr istəyirəm. Pis hərəkət. Cəlilin bahçısı nədir? Orada benim... Nədir, o da sənə kimi adı kənd qızıdır da yəqin ki. Yox, Cəlilin bahçısı da yəqin. Bir kənddən çıxıyız ümumiyyətlə. Xeyr, xeyr. Mən Hacı Qabıldanım, onlar sabıra bax. Dünən baş verənlər var, indi onları gördük, biz zarı aydındır. Yəni, görürsünüz ki, o uzadırlar. Yəni, bunlar... Mən də ona görə gəlirəm ki, yəni, o əhəmiyyətsiz sözləri deyib, ürək bulandırmayın, maliyyəti üzrə danışın.